إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الحديث كلام الله وخير الحديث محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. ثم أوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله. محترم أزيز قرداشتار، İlk önce Allah'tan korkmağı tövsiye ederim. Bu Rabbimizin hem bize hem bizden evvelki nesillere ettiği bir tövsiyesidir. Buyurur ki Rabbimiz, biz sizden evvelki ehli kitaba tövsiye ettiğimiz kimi size de Allah'tan korkmağı tövsiye ederim. Ve bugün bir meseleye tokunacağız. Təəccüblü bir meseledir. Qəribə bir işdir. Elə bir iş ki, nə böyükdən, nə kiçikdən yan keçmir. Ondan kasıb da şikayətlənir, varlı da şikayətlənir. Nə müsəlmanı tərk edir, nə kafiri tərk edir. Nə yaxşıya, nə də asiyə, facirə, məhəl qoymadan toxunur ona. Və bu iş göstərir ki, dünya necə də həqirdir, dəyərsizdir, heçdir. Və vacib edir ki, bağlanmayasan dünyaya. Və xatırladır sənə xaliqini ki, bu iş xaliqin tərəfindəndir. O indirir, o qaldırır. Və bu işdə xəstəliklə imtihan olunmaqdır. Xəstəlik bir bəladır, bəli. Lakin imtihandır. Heç kim ondan salamat qalmayıb. Əksinə, Adəm övladının ən xeyirlisi, bəşəriyyətin ən xeyirlisi Adəm övladının ağası belə, Peyğəmbər sallallahu aleyhi və səlləm də o sınağa çəkilib. Xəstəliyə düçar olub. Ona görə xəstəlik elə bir bəladır ki, Adəm övladı düşməlidir ona, labüddür. Qaçılmazdır, ne de ki Allah Taala xəbər verib bizə öz kitabında, öz kəlamında: "Vələnəbluvənnəkum bi şeyin minəl xəufi vəl cu'i və naqsin minəl əmvali vəl anfusi vəs-səmərat." Allah Taala deyir ki, biz sizi İmtihan edəcəyik bəla ilə. Bəla imtihan deməkdir, sınaq deməkdir. Biz sizi biraz qorxu ilə, biraz aclıqla, biraz mal dövlət, insan və məhsul itkisi ilə sınağa çəkərik. Xəbər verir Rəbbimiz ki, öz rəhməti ilə imtihan edəcək bizi. Nə üçün? Nəfsimizi hazırlayaq deyə. Və sonra bəlaların növlərini xatırlayır. İmtihan olunacaq növləri xatırlayır ki, anidən gələndə dəhşətə düşməyək. Və sonra öyrədir bizə necə
bu sınağa səbretməliyik. Və bildirir ki, o səbredənlərə müjdə var. O bəşirit sabirin, sən səbredənləri müjdələ. Yolu öyrədir, necə səbredəsən? Necə o bəlalara gözəsən? Deyir ki, əlləzinə idə asabətun musibətun qalu innə lilləhi və innə iləyhi raciun. O kəslər ki, onlara bir müsibət üz verdikdə deyərlər ki, həqiqətən biz Allaha məxsusuq, ona da qayıdacaq. Sonra xəbər verir, səbr edənlərin necə əzəmətli mükafatı var Allah yanında müsəlmandırlarsa əgər. Müsəlmandırlarsa, səbirlərinə görə, o bəlaya gözlüklərinə görə, o müsibətə, o xəstəliyə Allah qatında necə əzəmətli mükafat gözləyir. Ulaykə aleyhim salavatun min Rabbihim. Onlara Rəbləri tərəfindən təriflər var. Allah-u Teala səna deyir onlara. Arda mələ ələ, ən yüksək toplumda, mələklərin toplumunda, onların içində sənalar deyir bəndəsi üçün. Səbr etdiyi üçün. O ilə kifayətlənir, yox. Sonra deyir ki, və rəhmə. Rəhmət var onlar üçün. Yəni, bağışlanmaq, günahlardan təmizlənmək. Və uleykə humul muhtədun. Məhz onlardırlar doğru yolda olanlar. Ona görə şairlərdən biri bilinmir. Müəllifi kimdir bu iki misra? Hansı ki, qeyd olunur. Deyir ki, təməniyyətun təcri ələnnəti kullihim. Səkkiz şey var ki, bütün insanlar keçəcək ondan və bütün insanlara aiddir. Və nə buddəlil insəni yəlqət təməniyyə. Və labiddir ki, hər bir insan o səkkizi görsün, o ilə qarşılaşsın. Sururun və hüznun. Sevinc, kədər. Və istimaun və furqatun. Birləşmək, yəni görüşmək və ayrılmaq. Necə ki, yaxınlarınla bir olursan, sonra ayrılırsan onlardan. Onlar vəfat edəndən sonra. Və sonra deyir ki, və usrun və yusrun. Çətinlik və asanlıq. Thumma suqmun və afiyyə. Sonra xəstəlik və salamatlıq, yəni sağlamlıq. Hər bir insan bu səkkizi görəcək. Ona görə də xəstəliyin gəlməsi və xəstəliyə düçar olanların əhvalına baxanda görürsən ki, əhvalları eyni deyil. Heç də bütün insanlar xəstəlikdə eyni deyil. Bu xəstəliyi qarşılamaqda əhvalları müxtəlifdir. Onlardan savaba sahib olanlar olacaq və onlardan günaha sahib olanlar olacaq. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vurğulayıb bizim üçün. Əzəmul əcri mə əzəmil bələ. Ən əzəmətli savab və əcr, mükafat ən əzəmətli bəlalarlandır, yəni sınaqlarla. Və innəllahi idə həbbə qovmən ibtələhum. Allah tala bir qövmü sevərsə, onları sınağa çəkər. Yəni, bəlalarla imtihana çəkər. Fəmən radiyə fələhu rida və mən səxitə fələhu səxat. Kim razı olarsa, ondan razı olmaq. Və kim qəzəblənərsə, ona qəzəblənilər. Ona görə iman əhli onun şəni xəstəliyə münasibətdə başqadır. İman əhli xəstəliyə səbirdə, dözümlükdə başqadır, başqaları kimi deyil. Əşəddun nəsi bələn. Bir sallallahu aleyhi ve səlləmdən soruşulur, mən əşəddun nəsi bələn. Soruşulur ki, insanlardan ən şiddətli sınağa çəkilənlər kimdir? Yəni, bəla ilə insanların içərisində ən şiddətli şəkildə kimlər sınağa çəkildir ki, ələnbiyyə. Peyğəmbər sallallahu aleyhi ve səlləm deyir ki, peyğəmbərlər. Thumma mən soruşulur ki, sonra kim? Deyir ki, əl-üləmə, alimlər. Sonra alimlər. Soruşulur ki, thumma mən. Sonra kim? Deyir ki, əs-salihun. Sonra salihlər. Və sonra deyir ki, və kənə əhəduhum yübtələ bil qamli həttə yaqtiləv. Onlardan biri bitlə imtihan olunurdu. Hətta öldürürdü bit onu. Və yübtələ əhəduhum bil fəqri həttə mən yəcid illə əbətən yəlbəsuhə. İmtihan olunurdu kasıblıqla hətta geyməyə bir əba da tapmırdı və ya tapdığı bir əba olurdu, geyinirdi onu. وَلَاَدْهُمْ كَنَ شَدُّ فَرَحًا بِالْبَلَاءِ مِنَا هَدِكُمْ بِالْعَطَاءِ Onlar sizdən bəlaya daha çox sevinirdilər, nəyin ki siz sizə nəsə veriləndə sevinirsiniz. Sizə veriləndə sevindiyinizdən daha çox onlar bəlaya sevinirdilər. Ona görə də bilirdilər ki, bu imtihanın
Mükafatı Allah'ın sevgisidir. Allah'ın sevgisini kazanmaqdır. Bəla əhlini Allah Taala sevir. Ona görə təsəlli idi. Onlar üçün o müsibət, o xəstəliklər. Peyğəmbər sallallahu əleyhi və səlləmin sözü təsəlli idi. İnnallaha izə həbbə qəvmən ibtəlahum. Allah Taala bir qövmü sevərsə onu imtihan edər. Təsəlli idi. Çünki yəqin bilirdilər ki, səbr edənlərin mükafatı əzəmətlidir. Buyurur ki, sallallahu əleyhi və səlləm, mə min muslimin yusibuhu ədən maradan fəmə siva. Elə bir müsəlman yoxdur ki, ona xəstəlik və ya başqa bir şey əziyyət olaraq düçar olsun ona, yəni əziyyət versin ona o xəstəlik. İllə həttəllahu ənhu seyyəti. Allah Taala o ilə onun günahlarını salmasın. Kəmə təhuddu şəcəratu varaqa. Necə ki, ağac yarpaqlarını salır. Əbu Səidin Əl-Xudr radiyallahu ənhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, ən şiddətli bəla görənlər peyğəmbərlərdir. Sonra onlara oxşayanlar kişi dininin miqdarında bəla görəcək, yəni imtihan olunacaq. Əgər dinində möhkəmdirsə, bəlası şiddətli olacaq. Və imtihanı şiddətli olacaq. Yox, dinində yumuşaqsa, yəni zəifdirsə, bəlası dini miqdarında olacaq. Və bəla onu qulu tərk etməz, ta ki yer üzərində gəzdikdə üzərində heç bir günah qalmayınca. Yəni, o qədər davam edəcək bəla oyla, ta ki heç bir günahsız gəzəcək yer üzərində. O qədər Əbu Hüreyrə radiyallahu anh o deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, bəla mömin kişiyə, mömin qadına öz nəfsində, övladında, malında o qədər nazil olar ki, hətta Allahla qarşılaşanda heç bir günahsız qarşılaşır Allah Taala ilə. Sözsüz ki, səbr edərsən, ona görə təbiin Səid ibn Vahb rahimehullah deyir ki, Salman Farisi ilə, yəni, radiyallahu anhu ilə bir yerdə idim. Bir xəstəni ziyarət elədik. Elə ki, yanına daxil oldu, dedi ki, müjdələn. Elə bir mömin yoxdur ki, xəstələnsin Allah Taala bunu onun üçün kəffarə və məzəmmət eləməsin. Məzəmmət, yəni insan xəstələndikdə danlayır öz nəfsini, qayıdır özünə. Hesaba çəkir özünü ki, nə etmişəm? Və sonra deyir ki, وَاِدَ مَرِدَ الْفَاجِرُ كَالْبَعِيرِ Facir isə dəvə kimidir. Facir dəvə kimidir və ya kafir dəvə kimidir. Xəstələndikdə dəvə kimi olur. Necə ki, dəvəni əhli bağlayır, sonra açır, buraxır. O da elə bilmir nə üçün bağlanıb, nə üçün açılıb, buraxılıb. Və nə üçün açılıb, göndərilib arası. Ona görə ən əzəmətli xəstəlik, hansı ki mükafatı da böyükdir və günahların bağışlanmasına səbəbdir, qızdırmadır. Hansı ki insanın baş verir insanlara, əksər insanlara, demək olar ki, hamısına. Qızdırma görür hamı. Cəbir radiyallahu anh o deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Ümmü Səibin yanına daxil oldu. Və dedi ki, mələkə yammı səhib tuzəfzəfin. Dedi ki, yammı səhib, nə olub sənə ki, titriyirsən? Dedi ki, əlhumə lə bərəkəllahu fiyhə. Dedi ki, qızdırma Allah ona bərəkət verməz. Qızdırma üçün dedi ki, qızdırmadır, yəni qızdırmadan. Allah bərəkət verməsin qızdırmaya. Dedi ki, sallallahu aleyhi və səlləm, lə təsubbül humə, qızdırmanı söymə. Fə innə tudhibul xətayə bəni ədəm, kəmə yudhibul keyru xəbəsil hədə. Həqiqətən o, Adəm övladının günahlarını silir aparır, necə ki, körük dəmirin pasını aparır. Ona görə də insanlardan eləsi var ki, Allah Taala ona və onun üçün cənnətdə əzəmətli məqam yazıb, əzəmətli dərəcə yazıb, lakin bəndə əməli ilə o dərəcəyə çata bilmir. Onda xəstəlik gəlir. Xəstəlik gəlir aləmlərin Rəbbindən rəhmət olaraq. Onun səbəbi ilə o əzəmətli dərəcəyə çatsın deyə buyurur ki, sallallahu aleyhi və səlləm, minnəl əbdə ilə səbəqət ləhu minallahi mənzilətən ləm yəblüqə bi əməli. Əgər qula Allah Taala bir məqam yazıbsa və əməli ilə o məqama çata bilmirsə qul, ibtələhullahu fi cəsədi. Allah Taala onu imtihan edər cəsədində. Əv fi məlihi, əv fi valədi. Və ya malında, və ya övladında. ثُمَّ صَبَّرَهُ عَلَى ذَٰلِكَ هَتَّى يُبْلِغُهُ الْمَنْزِلَةِ اللَّتِي سَبَقَتْ لَهُ مِنَ اللَّهِ
Sonra səbirlidir o qulu ki, Allah tərəfindən ona yazılmış o dərəcəyə çatana qədər. Allah təala səbirlidir onu. Baxmayaraq bəla ilə imtihan edir, lakin səbirli deyilir. Bəlaları verir ki, o dərəcəyə, o məqama çatsın. Ona görə də bu hədislər bizə bəyan edir ki, əksər müsəlmanlar ömrünün sonuna yaxın görsən ki, xəstələnirlər, onda hikmət var deməkdir. Müsəlmanların çoxunun ömrünün sonuna yaxın əzəmətli xəstəliklərə düşər olmağında hikmət var. Allah təala istəyir ki, mömin bəndəsi xeyrə çatsın. Baxmayaraq ailəsi kədər içində olur, qəm qüssə içində olur, onun xidmətindədirlər, sözsüz ki, xidmətində durduqlarına görə savablarını alırlar. Lakin Allah təala o xəstəni səbirli edir. Xəstəlik verir ona, lakin onu səbirli edir, hazırlayır onu nə üçün? Əzəmətli məqam üçün. Ona görə buyurur ki, sallallahu aleyhi və səlləm, İza arad Allahu bi abdihi al-khayr accala lahu al-uquba fi dunya. Allah Teala qulu üçün bir xeyir istəsə onun üçün cəzanı bu dünyada tezləşdirər. Wa iza arad Allahu bi abdihi ash-sharr amsaka anhu bi dhanbi hatta yuwaffa bihi yawm al-qiyama. Və qulu üçün Allah Teala şər istəsə onu günahında saxlayar ki, qiyamət günü onu o günahın əvəzini versin ona. Yəni cəzasını versin ona. Ona görə xəstəliyin səmərəsindən, istərsən de faydasından bəs edir ki, Allah Teala yaxındır xəstəyə. Allah Teala xəstəyə yaxındır, ona rəhm edir, onun duasını qəbul edir, onu ziyarət edənlərə mükafatını verir, savabını verir, onun xidmətində duranın savabını verir. Mələklər xəstəni ziyarət edəni qarşılayırlar, gülər, əhatə edirlər onu. Əksinə, Allah Teala xəstəni ziyarət etməyəni məzəmmət edir. Pisliyir. Xəstə olub onu, xəstə olanı ziyarət etməyəni. Ona görə gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmin nəql etdiyi hədisdə, Rəbbindən nəql etdiyi hədisdə deyir ki, Allah Teala qiyamət günü deyəcək ki, bəndəsinə yəbnə ədəm məriddu fələm fəzurni, fələm təudni. Deyəcək ki, ey Adəm övladı, xəstələndim, məni ziyarət etmədin. Deyəcək ki, bəndə, ya Rab, keyfə əuduqə və əntə Rabbul ələmin. Deyəcək, ey Rəbb, sən aləmlərin Rəbbisən, səni necə ziyarət edərdim? Deyəcək ki, əmə əlimtə ənə əbdə fulən, məridə fələm təudu. Məgər bilmədin ki, filan bəndəm xəstədir, onu ziyarət etmədin. Əmə əlimtə ənəkə ləv əuddəhu, Ləvəcəttəniyində, məgər bilmədin ki, onu ziyarət etsəydin, məni orada tapardın. Ona görə xəstəliyin qəribəliyindən sahibi üçün bütün əməlləri tam olaraq yazılır. Necə ki, sağlam olanda əməl edirdi, xəstələndiyində əməl edə bilməsə də əməlləri tam olaraq yazılır. Peyğəmbər sallallahu aleyhi və səlləmin şahidliyi ilə İzə məridəl əbdü əv səfər Kutibə ləhu minəl əcri mislimə kəni yəməli sahihə muqimə. Qul səfərə çıxdığında və ya xəstələndiyində ona savabı yazılar. Necə ki, sağlam olub daim qaldığı yerdə olduğu kimi, əməl etdiyi kimi. Ona görə də xəstəliyin, savabının əzəmətli olmağı ahirətdə görsənəcək. Görsənəcək ki, xəstəliyə səbr edənlərin mükafatı ahirətdə əzəmətli olacaq. Buyurur ki, sallallahu aleyhi və səlləm, sağlamlıq əhli, yəni sağlam insanlar, qiyamət günü görəndə ki, bəla əhlinə necə mükafat verilir? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, arzulayacaqlar ki, onların cəsədləri kaş ki, dünyada qayçı ilə parça-parça edilər. Görəndə ki, onlara necə mükafat verilir? Çünki ki, səbr etdiklərinə görə. Ona görə xəstəliyin səmərəsi dünya ahirət üçün böyükdür faydası. İbn-i Qeyyim, Rahiməhullah Şifə-əl-Əlil kitabında deyir ki, xəstəliyin faydalarını saydım, 100-dən çox oldu. Lakin bu demək deyil ki, xəstəliyin faydası varsa, insan Rəbbindən bəla istəməlidir, xeyr. İnsan Rəbbindən xəstəlik istəməlidir, xeyr. Əksinə, insan Rəbbindən salamatlıq istəməlidir.
xəstələndisə şəfa istəməlidir. Ənəs İbn-i Məlik radiyallahu anh, o deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem müsəlmanlardan bir kişini ziyarət etdi və arıqlamışdı, yəni zəifləmişdi, cücəyə oxşuyurdu. O qədər zəifləmişdi. Dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, həl kuntə tədru bir şey, sən nəsə dua eləmsən, əv təsəlhu iyyəh və ya Allahdan nəsə istəmirsən ki, yəni bu hala düşmüsən? Dedi ki, bəli, nəm, kuntə qul Allahümə mə kuntə muaqibi bihi fil ahirə fəəccilhu li fil dünya. Deyirdim ki, ey Allahım, mənə ahirətdə nə cəza verəcəksənsə, onu bu dünyada mənə üçün tezləşdir. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, Subhanallah. Lə tutiqu hu lə tastatiq. Sən onu bacarmazsan, yəni dözə də bilməzsən. Yəni belə diləmək olmaz. Əfələ qultə Allahummə ətinə fiz dünyə həsənə və fil ahirəti və qina əzəbənnar. Kaş ki, və ya deyə bilmirdin ki, ey Rəbbimiz bizə həm bu dünyada, həm ahirətdə gözəl nimətlər ver və bizi oddan qoru. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem dua edir onun üçün və şəfa tapır. Ona görə də Allahdan salamatlıq diləməliyik. Sağlamlıq istəməliyik. Abbas ibn Abdülmuttalib, Peyğəmbər sallallahu aleyhi ve sellemin əmisi radiyallahu anhu, deyir ki, dedim ki, ya Rasulallah, əllimni şeyən əsəluhullah, əzzə və cəl, mənə elə bir şey öyrət ki, Allahdan istəyim. Dedi ki, səlillahə əl-əfiyyə, Allahdan salamatlıq istə, yəni sağlamlıq istə. Deyir ki, fəməqət və əyyəmən, bir neçə gün oturdum, yəni gözlədim, sonra yenə gəldim, deyir ki, ya Rasulallah, mənə elə bir şey öyrət ki, Allahdan istəyim. Dedi ki, ya Abbas, ya əm. Dedi ki, ey Abbas, ey əmi. Və ya əmi Rasulullah, ey Peyğəmbərin əmisi. Səlillah əl-əfiyyə. Fid dünya və ləx. Allahdan dünyada və ahirətdə salamatlıq istə. Yəni, sağlamlıq istə, afiyyət istə. Ona görə də Allahdan salamatlıq və sağlamlıq istəməliyik. Bu, müsəlman üçün duasında etdiyi ən xeyirli bir şeydir. Əbubəkr Sıddiq radiyallahu anhu qalxır, minbərə, Peyğəmbər sallallahu aleyhi ve sellem minbərinə ağlayır. Və deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem birinci ildə qalxdı minbərə və ağladı. Sonra dedi ki, İsəlullah əl-əfvə vəl-əfiyyə, Allahdan bağışlanma və afiyyət istəyin, yəni salamatlıq istəyin. Fə innə əhədən ləm yu'tə bə'dəl yəqini xeyrun minəl əfiyyə. Çünki heç bir kəsə ona yəqinlik verilənən sonra sağlamlıq kimi, salamatlıq kimi daha xeyirli bir şey verilməyib yəqinlikdən sonra. Ona görə də sağlamlıq nimətdir. Hansı ki, əvəzi yoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən asbahə minkum əminəm fəsir bir. Kim öz toplumunda əminamanlıqda sabahlayıbsa, yəni səhərə gözünü öz toplumunda, öz cəmiyyətində, məskənində əminamanlıqda çıxıb, sabahı elə açıb əminamanlıq içində, muafən fi cəsədi, cəsədində sağlamlıq varsa, indəhu qutə yəvmihi və bir günlük yeməyi varsa, acüqəsi varsa, فَكَأَنَّمَ حِزَتْ لَهُ الدُّنْيَا بِحَذَافِرِيَ Sanki bütün dünya bərbəzəyi ilə toplanıb onun üçün. Ona görə sağlamlıq necə neymətdirsə və xəstəlik də eləcə neymətdir. Lakin dedik ki, insan arzulamamalıdır xəstəliyi və ya bəlanı. Peyğəmbər sallallahu aleyhi ve sellem bunu mömin üçün xeyirli olduğunu vurğuluyub baxmayaraq. Əcəbən li əmril mümin. Deyir ki, möminin işi qəribədir. Təəccüblənəcək bir şeydir möminin işi. İnnə əmrəhu kulləhu ləhu xeyr. Onun hər bir şey onun üçün xeyirdir. Və leysə dəlikə liyə əhədin illə lü'mumin. Bu, yalnız mömin içindir. Fikir ver. Deyir ki, bu, yalnız mömin içindir. Başqası üçün yox. İzə əsabətü sarra şəkərə fəkənə xeyrəllə. Başına onu sevindirəcək bir şey gələrsə, şükür edər. Bu, onun üçün xeyirdir. Və in əsabətü darra sabara fəkənə xeyrullah. Başına ona zərər verəcək bir şey gələrsə, səbr edər, bu onun üçün xeyirlidir. Ona görə Allah Taala'dan salamatlıq diləyirik. Dünya və axirətdə Allah Taala bizi salamat eləsin. Sağlam etsin dünya və axirətdə. Salamat etsin dinimizdə fitnələrdən. Salamat etsin, sağlam etsin bədənimizdə xəstəliklərdən. Salamat etsin dünyada insanların şərindən. Ölkəmizi digər müsəlman ölkələrini xətadan, bəladan qorusun. Ölkəmizi digər müsəlman ölkələrini əminamanlıq diyarə etsin. Əminamanlığı davamiyyətdə etsin.
ölkə başçımızı qorusun. Onun ətrafında xeyirli insanları cəm etsin. Şər və məkirli insanları ondan uzaq etsin. İslam və müsəlmanlar üçün nə xeyirdirsə onu ona müvəffəq etsin. Əqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisəyir-il-müslimin min kulli zəm fəstəğfiruhu innəhu l-ğafurrahim.